dostlar, bugünkü videomu sizə çoxdan da çəkmək istədiyim, yəni Amerikaya gəldiyimdən bəri ən çox verilən suallardan biri olan Lyft və Uber akkauntunu necə açmaq olar, onu danışmaq istəyirəm. Və sizə deyim ki, Lyft akkauntunu açmaq üçün mən çoxdan da video çəkmək istəyirəm dediyim kimi, amma çəkə bilmirdim, çünki özüm bundan hesabı aça bilmirdim, açmamışdım. Və aça bilmədiyim üçün, açmadığım üçün də sizə üçün video çəkə bilmirdim. Amma ən çox verilən suallardan biridir. Çünki nəyə görə Amerikaya gələnlər, yəni Amerikaya gələn ilk Azərbaycandan olsun, başqa ölkələrdən olsun, bir müddət iş tapana kimi çalışırlar ki, müvəqqəti işlərdə işləsinlər. Yəni Lyft sürsünlər, Uber sürsünlər, taksi sürsünlər və ya hər hansı bir xidmət sektorunda işləsinlər, servislərdə, yəni məsəl üçün Domino'sda, yəni pizza daşısınlar və ya digər hesablar. Yəni digər işlərdə işləyirəm. Mən isə yəni özümün şükür Allah işim var. Yəni məni tanıyanlar da yəqin ki, əvvəlki videolarıma baxanlar da bilir. Yəni IT sahəsində olduğumu bilirlər. Və sadəcə bu hesabları açmaqdan istədim. Amerikada ümumiyyətlə yaşamaq üçün sizə kifayət qədər maaş alsanız belə, yəni istər istəməz adam istəyir ki, əlavə gəliriniz olsun. Və yəni həftə sonları boşsuz və ya hər hansı bir həftədə 2 gün boşsuz, ya part-time işləyirsinizsə, boş vaxtınızı istəyirsiniz ki, yəni əlavə iş işləyəsiniz. Və bunun üçün də hamı çalışır ki, müəyyən bir hesablar açsın, müəyyən bir işlər görsün, yəni taksili, liftəsinlə, hərə bir işlə məşğuldur. Yəni biri dondurma satır, biri rəbim, pizza daşıyır, biri taksi sürür, yəni bunun üçün də mən də başladım, yəni Lyft və Uber-ə başvurmağa Boston-da olanda. Mən bura Los Angeles-da 5 aydır köçmüşəm və Boston-da olanda çalışdım açmağa, amma aça bilmədim. Nəyə görə aça bilmədim, bunu da sonradan bildim. Sonradan bildim. Bilirəm. Yəni bu arxanı tam çəkdim. Nəyə görə aça bilmədim? Məsələn, ştatımda Lyft hesabı açmaq üçün, mən bugün Lyft hesabını danışacağım. Çünki Lyft hesabını açmışam və bir gecədə sürmüşəm Lyft-i, həftə sonu sürdüm. Həftə sonu yox, sabahı gün işdə olduğum gün, evdə olduğum gün, Halloween günü, Halloween gecəsi. Və çox çalışdım Lyft hesabı açmaq üçün, məsələn, ştatımda olanda, yəni Boston-da olanda, amma aça bilmədim. Nəyə görə aça bilmədim? Məsələn, ştatımda səbəbini açığı bilmədiyim bir şeylərdən dolayı. Bu ştatda əgər Lyft hesabı açmaq istəyirsinizsə, sizin üçün bir illik çox bir illik iş sürücülük təcrübəsi tələb olunur. Sürücülük təcrübəsi də yəni məsələn şüşə ştatında yaşayanlar üçün tələb olunur təbii ki. Bu ancaq və ancaq Amerikada olan sürücülük vəsiqəsinə aiddir. Yəni bundan əvvəl sizin sürücülük vəsiqəniz olubsa, bu etibarsız sayılır Lyft hesabında. Uber hesabında da həmçinin. Amma bugün Lyft danışın. Və başvurdum Lyft hesabına, yəni məsələn stresdə atqaz aldım, dedilər ki, bir il işləmə sürücülük vəsiqəm olmalıdır. Mən də oktyabrda sürücülük vəsiqəm aldığım üçün işləyə bilmədim və bir neçə müddətdən sonra Rhode Island ştatında başvurdum. Yəni o bölgədə bizə yaxın olan ən ştat olan Rhode Island ştatında Massachusetts ştatının pravası ilə Lyft hesabına başvurdum və qeydə aldılar və qeydə aldıqdan sonra bir həftə işlədim orada, yeni il vaxtında, yəni boş vaxtımızda belə deyək, işlədim bir həftə. Açığı nə qədər qazandım, həqiqətən bilmirəm. İnanırsınız, yəni öz üçünüzdə, yəni həqiqətən bilmirəm. Yəni, çünki yəni hesablamadım ki, nə qədər qazandım, nə qədər benzinə xərclədim, nə qədər vaxt itirdim. Çünki çox yorucu bir işdir. Ümumiyyətlə, çox, maşın sürmək çox yorucu bir işdir. Və Kaliforniya ştatına köçdüm may ayında və may ayından bura keçən dəfə videoma baxanlar bilir, mən Kaliforniya ştatının provasını aldım və ştatın provasını alan kimi həmən Lyft hesabına başvurdum. Lyft hesabına başvurdum və onlar mənə background check edirlər və Lyft hesabına başvuranlar indi məndən nə sənədlər tələb olunur, onu deyirəm. Kaliforniya ştatında və eynidir və Kaliforniya ştatında əlavə olan nədir? İlk öncə sizin valid drive license, yəni sizin yararlı sürücülük vəsiqəniz olmalıdır.
Bu ştatdan ştata 6 aylıq da ola bilər. Minimum dünən alıb bu gün də istifadə edə bilərsiniz və ya minimum 1 illik də ola bilər. Bu ştatdan ştata, hər ştatın öz qanununa görə dəyişir. Və məndəki Kaliforniya ştatında fərq eləmədiyi üçün, müddəti neçə müddət aldığım fərq eləmədiyi üçün məndəki aldığım günün məsəl üçün 1 ayından sonra səhv eləmirəmsə baş vurdum. Yəni fərq eləmirdi zaten. Və valid drive license olmalıdır. Social security number olmalıdır. Yəni sosial kartınız olmalıdır ki, burada həqiqətən iş icazəniz var və ya green kartla gəlmisiniz və ya vətəndaşsınız və ya hər hansı bir yolla gəlmisiniz, amma sizin yəni qaçqın kimi gəlmisiniz məsəl üçün iş icazəsi almışsınız. Bu olmalıdır. Valid o iş icazəsi olmalıdır. Yəni SSN-lə yoxlayırlar və background-unuz təmiz olmalıdır. Nəyə görə? Çünki siz siz özünüz götürün ki, mən sürücü olmayın, sərnişin olun. Mindiyiniz maşının sürücüsü sizdən söhbət eləyə desə ki, mən 3 dəfə adam öldürüb içərdən çıxmışam. Məsəl üçün, bir dəfə adam öldürüb çıxmışam. Siz elə adamdan nasib olaraq, fikirləşirsiniz ki, mən nəyə görə mindim də bu maşına, bilmirsən hara gelirsən, neyinirsən də. O şeydəki, öyə atadakı adıma düşdü, bir adım nə, adım üstünə oturmuyor və o aparır axırda. Dibaraq istəyir. Nəysə, deməli, background-unuz təmiz olmalıdır, yəni kriminalınız olmamalıdır. Şükür Allah, hələ ki kriminalımızda, hələ ki yox olmasın təki, yəni Amerikada bilmək olmur, yəni. Təmiz background-unuz olmalıdır və ondan sonra sizin maşınınız olmalıdır ki, Kaliforniya ştatında sürə biləsiniz, yəni ki, lift işləyəcəksiniz. Əgər bunlar varsa, siz başvurursunuz. Başvuranda sizdən proqramdır, Lyft Driver adında proqramdır. Yükləyirsiniz Android üçün və ya Apple üçün, iOS sistemi üçün proqramdır. Yükləyirsiniz, download edirsiniz, orada yazırsınız ki, mən başvurmaq istəyirəm. Məsləhət görürəm ki, əgər indi videoma baxıb Amerikaya gələnlər, videoya baxandan sonra müraciət edənlər, çalışın refer alın. Dostunuzdan, tanışınızdan, kimdən istəyirsiniz refer alın. O referi istifadə edən kimsə həm o adama qazandıracaq, həm özü qazanacaq və o adamla kimdən ki refer almışsınız, refer yəni belə deyək də kimsə gətir, mən məsəl üçün tövsiyə edirəm ki dostum qardaşım gəlsin, yəni məsəl üçün lift driver olsun. Əgər siz mənim tövsiyəmlə gəlirsinizsə lift mənə pul verir, yəni məsəl üçün $200, $100 kampaniya dövründən asılı olaraq pul verir. Əgər siz həqiqətən bundan istifadə edib gəlsəz, mən o pulu ya da ki, yəni məsəl üçün deyirəm də, yəni mən bölmüşəm. Sizi tövsiyə edən dostunuz sizlə lift hesabından qazanan pulu, yəni məsəl üçün siz gəlib məsəl üçün müəyyən müddət sürdükdən sonra onun hesabına pul qoyurlar ki, hə, sağ ol ki, dostunu gətirdin, o da bizim üçün işləyir və biz ondan məmnunuq və bu pul da sənin onu gətirdiyin üçün verilən pul. Siz onunla danışıb yarı-yarıya bölə bilərsiniz. Yəni bu sizdən asılı bir şeydir təbii ki. Əgər bunu eləsəz çox yaxşı olar yəni. Sizin üçün də yaxşı olar, dostunuz üçün, tanışınız üçün də yaxşı olar. Və bunları başvurursunuz, proqramdan adınızı, soyadınızı yazırsınız, doğum tarixini yazırsınız, social nömrəsini yazırsınız və telefon nömrəsi ən mühüm şeylərdən biri. Telefon nömrəsini yazırsınız, e-mail adresini yazırsınız, ünvanı yazırsınız bir də ki, bəzən stikerlər göndərlər, mənə də göndərib maşında, o lift hesabının, liftin yazısı yazılan stikerdir. Lift, heç başdan demək yadınlaşıqdır. Lift nədir? Lift Uber kimi, taksi xidməti kimi bir xidmətdir, Uber kimi bir xidmətdir, eyni ilə eyni xidmətdir, sadəcə bunun başqa adıdır. Nəysə, videonun ortasında izah elədim, buna görə üzr istəyirəm. Və başvurursunuz, başvuranda sizin üçün bir dənə tiket açırlar, yəni sizin başvurmanız üçün tiket açırlar və sizi follow edirlər ki, siz müəyyən müddət background check-dən keçənə kimi sizə köməklik eləsinlər və bu zaman sizə text mesaj gəlir, mesaj gəlir və mesaj gəldikdə verirsiniz, həmin adamdır, yəni bu şəxsdir, sizə kömək eləməyə çalışır, nəsə sənəd lazım olsa, nəsə şəkil çəkmək üçün və background check-dən keçəndən sonra, yəni background-unuzu yoxlayırlar, həqiqətən sizin provanız yararlıdırsa, maşın registration-ı yararlıdırsa, maşının sığortası da tələb olunur, o da yadından çıxır. Maşın sığortası yararlıdırsa, siz background check-dən keçirsiniz və ondan sonra sizdən tələb olunan şey maşının inspection-dan keçməkdir. Yəni, maşın həqiqətən sizin o göstərdiyiniz maşındırmı? Yəni, sənədlə sizin adınızadırmı?
Daha doğrusu heç onu da yoxlamadılar. Maşın sürmək üçün yararlı olub olmamasını yoxladılar məndə. Məndə zaten 2018-ci maşınıdır. Yəni kənardan baxdı dedi, yaxşı yox. Heç nömrəsi yox idi üstündə. Burada Kaliforniyada nömrəsi sürmək olur. Nəsə həmin o inspection üçün gün təyin edirsiniz. Müəyyən istədiyiniz vaxtda, istədiyiniz adresdə yaxında və ya iş yerinizə yaxın bir yerdə adres seçirsiniz və o adresdə siz gedib yəni inspection edirsiniz. Inspection cəmi 5 dəqiqə, 6 dəqiqə gedir. Mən oturmadım. Əslində o çox keçməlidir. Məsəl üçün yarım saat inspection keçirlər ki, belə olanda belə olmalıdır. Məsəl üçün lift Amerikada bilirsiniz ki, uşaq sizin yəni car seat deyirlər də. O maşın oturacağı uşaq üçün maşın oturacağı olmadan olmaz mindirmək uşağı. Və lift sürücülərinə də bu tələb olunur ki, uşağın valideyni əgər onu gətirmirsə, qət şəkildə mindirməyib düşürə bilərsiniz. Problem yoxdur yəni. Bunun üçün sizə heç kim heç nə deyə bilmək. Nə bilim, müəyyən şeylər olsa yolda, necə hadisələr olsa, nə eləməlisiniz, kimə zəng eləməlisiniz və ya hər bir şeyi izah edirlər. Mən bunda oturmadım. Sadəcə mənə bir dənə kağız verdi ki, get inspection, yəni ofisdən verdilər. Çöldə də inspection yoxlayanlar var idi, maşını yoxlayanlar. Dedilər ki, get yoxlasınlar, sənə hər yox desinlər maşını. Maşına da bir dənə kənardan baxdı. Yəni, bir dənə də məndən soruşdu neçə min gedib, onu da dedim. Və qol çəkdi, verdi, dedi, proqrama əlavə elə, başda işə. Proqrama əlavə elədim, proqrama əlavə elədikdən sonra məndən profil şəkli istədi. Yəni, müştəri mənim üzümü görsün deyə. Orada bir dənə gülən bir dənə şəklimi qoydum. Evs yox. Və hesabım açıldı, bastım, dedi ki, işləyə bilərsiniz. Dostan Yusufda bir bastığım anda zakaz gəldi, götürmədim təbii ki. Burada bir neçə növ var. Sizin maşınınız hansına uyğundur? Məsəl üçün, luxury maşınlar var ki, siz bahalı, yəni biznes insanlarını apara bilərsiniz. Bu luxury maşınlar var, bu kateqoriyalara ayrılır. Bir də lift shared deyilən bir şey var. O, mən bir çaşdım, bir dəfə mindim, yəni çox minmədim daha doğrusu, istifadə elədim. Daşıdım, sərnişin daşıdım. Çox pis şeydir, yəni maşınız avtobus kimidir, yəni yolda saxlayırsınız, başqası minir, aparırsınız, yolüstü başqası minir, başqası düşür, nə bilim, bir qarışıq şeydir. Bir də var ki, adi lift var, məsəl üçün, mindirdiniz, aparıb həmin adamı da düşürdünüz. Amma elə vaxt olur ki, o shared deyilən, yəni paylaşılan bir dənə maşın olanda, paylaşılan kimi sürüləndə həmin pulu, şeyi, təbii ki, ikisində də həmçin müştəri olur. Sadəcə paylaşılan kimi sürəndə iki nəfər arxada oturur, heç biri bir-birini tanımır. Yəni, bu, mənim üçün bir o qədər yaxşı deyil, yəni. O bir-birini tanımamaqları, ya da ki, mənim üçün, yəni, mənim maşınım avtobus deyil, yəni, belə baxanda. Bu qədər. Və sürdüm, çox əziyyət çəkdim. Yəni, o gecə həqiqətən əziyyət çəkdim, Halloween gecəsi idi. Yəni, məsləhət də, yəni, necə deyim, çox əziyyətli işdir. Ümumiyyətlə, pul qazanmaq çox əziyyətli bir işdir. Yəni, Amerikada olsun, ya da ki, hər bir yerdə olsun. Yəni, mən o əziyyətin şeyi olaraq, yəni, kiməsə məsləhət görürəm ki, çalışın ki, hər hansı bir sənət öyrənəsiniz. Yəni, liftdə Uber-ə ümid olub Amerikaya gəlib, saxlaya bilərsiniz ailə. Elə adam var mənim tanışım, New York-də 5-6 min pul qazanır aylığına. Elə adam var, məsəl üçün, 7 min də pul qazanan vaxtı var aylıq. Yəni, bu qazanacaqsınız, vergisini də necə istəyirsiniz, verirsiniz, problem yoxdur. Bax, sənətsiz gəlsəz başqasının adına da, həqiqətən olan bir şey deyirəm, yəni mən burada. Yəni, nə qədər ki, danışıram, məlumat verim. Yəni, kimisə adında lift hesabını alırsınız, məsəl üçün, mənim lift, mən eləmirəm elə şey. Yəni, mənim adımda olan lifti, lift hesabını satıram sənə. Gedirsən, mənə aylıq pulunu ödürsən, amma mənə yerimə maşınımı sürürsən, problem olmur. Profil şəklində mənim şəklimi qoymursan, öz şəklini qoyursan, mənim maşınımı gedib sürürsən, ya da ki, başqa bir maşını əlavə edirəm, onu sürürsən. Bu, heç bir problemi yoxdur. Hətta kirayələdiyin maşını belə lift Uber sürə bilərsən. Yəni, o heç bir problem yoxdur. Amma çalışın ki, hər hansı bir sənət öyrənin, hər hansı bir ixtisasa uyğun işləyin. Çünki həqiqətən çox çətin olur. Yəni, mən maşını bir gecə sürdüm, çox əziyyət çəkdim. İnanırsınız ki, bir həftə keçib üstündən, mən hələ də yuxusuzam. Yəni, onun əziyyətini çəkirəm. Ona görə də bu qədər. Yəni, öyrənin, çalışın, hər hansı bir sənət öyrənin və ona uyğun işləyin. Çox sağ olun. Özünüzə yaxşı baxın. Hələlik, növbəti videom, yəni Uber hesabıma başvurmuşam. Əgər Uber hesabı açılsa,
onun haqqında da video çəkəcəm və sizinlə paylaşacağam. Əgər videonu bəyəndinizsə, bəyənin tuşuna basın və mən də daha da həvəslənim, daha da rahat video çəkməyə başlayayım, yəni bilim ki, sizin xoşunuza gəlir. Yeni videolarda məlumatlar olmaq üçün kanalıma abunə olmağı unutmayın. Bir də elə buradaykən bayaq video çəkməyə başlamamışdım hələ. Elə bu şey, bu görürsünüz gəlin ki, ağacdan düşdü, elə burada yanında da adamlar var idi. Palma ağacınındır. Maraqlı bir şeydir, amma bu budaqdır, yəni bu budağı. Bu yekəlikdə budaq bayaq düşdü. Adam başına zat düşər yəni. Belə, biraz ətrafı çəkeyim. Hal-hazırda da Los Angeles'da Marina Del Rey şəhərində. Şəhər kim bir yerdir yəni. Okean sahili. Sağ olun, özünüzə yaxşı baxın, hələlik.